Gördüğünüz gibi cəmiyyət üzvləri. Yollar o kadar gözəldi. Məşədi Zəfər, Məşədi Azad velosipedlərdən Qonkiyə çıxıblar. Hamınızı salamlayırıq. Ha. Vah, Qonkiyə çıxıblar. Ha, bayramımızı təbrik edirik. Babamız belə yol görməmişdi. Allah sizin hamınızdan razı olsun. Ha, görsən, gör həvəsi bir dənə velosipedi. Ha, bir dənə velosipedi. Nə gedir, nə gedir. Allah sizdən razı olsun. Ha, görsən, Məşəd Azad, anasın, bax, bax, hocam velosipet sürürlər, ha kişinin oğlu. Gör yollarımız nə gündədir, necə qəşəşdir, nə gündə deyəndə necə qəşəşdir. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Görsən, velosipet sürürlər bizə yolda. Hada. Qonkiyə çıxıblar. Nə oldu?